Azərbaycan Respublikasının 2022-2026-cı illər üzrə inkişaf sosial-iqtisadi inkişaf strategiyası var və bu inkişaf strategiyasında insan kapitalına diqqətin artırılması əsas prioritetlərdən biridir və o diqqətin artırılması əsasən səriştə əsasında əmək haqqının və gəlirlərin artırılması prinsipinə özündə əks etdirir. Bildiyimiz kimi indiyə qədər bərabərlik prinsipi üzərində götürülərək müəllimlərin və digər heyətin əmə haqqlarının büdcədən maliyyələşən təşkilatlarda xüsusilə eyni olması, yəni bərabər olması müəyyən vəzifələr üzrə götürülürdü. Bu da həm məhsuldarlıq baxımından, həm səriştə baxımından, həm işçilərin özlərinin işə maraqları, motivasiyası baxımından o qədər də keyfiyyətli təsir göstərmirdi və bu prosesi təmin etmək üçün, o keyfiyyəti artırmaq üçün, məhsuldarlığı artırmaq üçün artıq diferensial əmək haqqı sisteminə bir keçidə zərurət yarandı və bu keçidə zərurətin əsasını əlbəttə ki, o bilik və bacarıqların ölçülməsi əsasında, yəni müəllimlərin özlərinin, o cümlədən digər işçi heyətin özünün iş fəaliyyətində göstərdiyi nəticələrə görə əmək haqqının artırılması məsələsi gündəmə gəldi və bu, bugünkü gündə labid olan məsələlərdən biridir. Çünki bərabərlik prinsipi ilə paralel olaraq hər bir işçinin özünün əməyinin müqabilində qiymətləndirilməsi və əmək haqqı alması hüququ da var və belə bir hüquqdan istifadə edərək, əgər işçilər öz iş yerində daha yüksək səriştə göstərə bilirlərsə, daha yüksək bacarıqlarını təmsil edə bilirlərsə, niyə də ki, yüksək əmək haqqı almasınlar və bu, müsbət bir stimul rolunu oynayır. Afa xanım. Amma bununla bağlı bir məsələ də ortaya çıxır ki, bəzən burada müəyyən narahatçılıqlar, nigaranlıqlar yaranır heyət tərəfindən. Buyurun. İstəyirik bu barədə soruşaq. Hər bir işçisin, təkcə təhsil sistemi deyil, bəzi ali məktəblər artıq buna keçiblər. Narazı olanlar da var, razı olanlar da var. İşçinin səriştəsi, bacarığı necə hesablanacaq? Bu özəl sektorda bunu tətbiq etmək çox asandır. Çünki özəl qurumda şirkət rəhbəri bunu harcısa müəyyən edə bilir. Bəs dövlət qurumlarda necə mümkün olacaq? Rasim və son zamanlar ümumiyyətlə insanların bacarıqları deyəndə iki istiqamətdə bacarıqlar nəzərdə tutulur. Bu, sərt bacarıqlardır, hansı ki bunun peşəsi ilə və peşəkarlığı ilə bağlı olan bacarıqlardır. Bir də yumşaq bacarıqlar deyilən var. Bu, kommunikasiyadır, vaxtın idarə edilməsidir, komandada işləmək bacarığıdır və s. Özəl bölmə ilə dövlət sektoruna gəldikdə dünya səviyyəsində bir neçə sertifikatlaşmadan istifadə olunur. Bunlar milli səviyyədə olan sertifikatlardır və beynəlxalq səviyyədə istifadə olunan sertifikatlardır. Əsasən bu sertifikatlar çox vaxt sərt bacarıqlarla bağlı verilən bir sertifikatlar idi ki, bu da peşəkarlığın artırılması üzrə, məsələn, mühasibat sahəsində mühasibat üzrə peşəkarlıq biliklərinin qiymətləndirilməsi idi. Tutaq ki, insan resurslarının idarə edilməsi üzrə o sahədə olan biliklərdir, informasiya kommunikasiya texnologiyalar sahəsində olan biliklərin qiymətləndirilməsidir. Bu sertifikatların alınması üçün müəyyən qısa müddətli kurslar və yaxud təlimlərin keçirilməsi yetərli olur. Hazırda paralel olan sertifikatlarla bağlı, yəni sərt sertifikatlarla bağlı soft skills, yəni yumşaq bacarıqların inkişaf etdirilməsi və məhsuldarlığın artırılmasına, komandada işləmə bacarıqların artması, o cümlədən problemlərin həll edilməsi, münaqişələrdən idarə olunması, insanların ünsiyyət bacarıqlarının artırılması və bunun nəticəsində təcrübənin ötürülməsi və təcrübənin alınması kimi məsələlər gündəmə gəlir ki, bu da xidməti fəaliyyətin qiymətləndirilməsində, işçilərin özlərinin peşəkarlığının artırılmasında 60% rola malikdir. Yəni 100%-in 40% onun peşə bilikləri ilə bağlıdırsa, digər 60% məhz bu bacarıqlarla, yumşaq bacarıqlarla bağlıdır. Hazırda bir sıra universitetlərdə, o cümlədən UNEC-də belə bir təcrübənin tətbiq olunması həyata keçirilir ki, bu yaxınlarda sentyabr ayından noyabr ayına qədər 500 nəfər əməkdaşa məhz yumşaq bacarıqlar sahəsində təlimlər təşkil olunur. Bu, İsrail proqramı çərçivəsində həyata keçirilən bir təlimlərdir. O təlimlərin nəticəsində artıq həm pedagoji heyət, həm inzibati heyət müəyyən bacarıqların aşılanması istiqamətində təlimlər keçərək, sonda imtihan verərək o sertifikatını alır ki, bu da nəticədə onların xidməti fəaliyyətinin qiymətləndirilməsində və diferensial əmək haqqının alınmasına bilavasitə önəm kəsb edən bir amillərdən biridir. Dövlət sektorunda bu necə həyata keçirilir? Bildiyimiz kimi, dövlət qulluğu məsələləri üzrə bu proses təhlil olaraq həyata keçiriləndə xidməti fəaliyyətin qiymətləndirilməsində hər iki səriştələrin, bacarıqların qiymətləndirilməsi üzrə meyarlar seçilmişdir. O meyarlar illik olaraq xidməti fəaliyyətdə qiymətləndirilir. Son nəticədə o nəticəsini işçinin əmək haqqında
özünü göstermiş olur. Yani dövlət bölməsi bu sahaya yeni addım atsa da, özel sektorda, dövlət sektorda bugün əmək bazarında neye üstünlük verir? Bu sertifikatlaşmaya üstünlük verməlidir. Və belə bir sertifikatlaşmanın üstünlük verməsi müxtəlif səviyyəli, həm regional, həm milli, həm beynəlxalq səviyyədə sertifikatların işe qəbul olunda və yaxud da ki, irəli çəkilmədə istənilməsidir. İkinci bir tərəfdən xidməti fəaliyyətin qiymətləndirilməsində onların müəyyən bir meyar olaraq qiymət verilməsi və son nəticədə onun çəkisinin fəaliyyətin qiymətləndirilməsində artırılmasıdır. Bax, bu istiqamətdə işlər davam etdirilir. Təkcə sertifikatlarla mı işçinin keyfiyyəti müəyyən oluna bilər? Digər ölçü vahidi var mı bununla bağlı? Çünki dövlət qurumlarında yəni daha çox narazıqlar olacaq ki, çünki reallıq necədir? Rəhbər özü istədiyi şəxsə daha çox əmək haqqı verə bilər. Biz bundan hələlik qaça bilmirik. Rasim Bey, deməli, digər normativ məsələlərdən biri normaların tətbiq olunmasıdır. Yəni, işin yerini yetirilməsi üzrə müəyyən normaların təyin olunması və o normativlərin tətbiq edilməsidir. Bu, həmişədən mövcud olan bir göstərici olub. Bir işçinin gün ərzində yerini yetirə biləcəyi işçinin həcmi və o həcmdən artıq yerini yetirilirsə, artıq onun qiymətləndirilməsi və belə deyək də, diferensial əmək haqqına düşməsi mümkündür. İkinci bir məsələ artıq burada işçilərin özlərinin o qiymətləndirməyə münasibət bildirməsi ilə bağlıdır. Yəni, rəhbər işçini qiymətləndirsə də, işçinin bu məsələyə öz mövqeyinin olması və razı və yaxud narazı olmasını bildirməsi məsələsidir ki, bu da ümumiyyətlə, özəl sektorda götürəndə 360 dərəcə qiymətləndirmə deyilən bir mexanizmdan istifadə olunur. Bu, işçinin özünün özünü qiymətləndirməsidir, rəhbərin onu qiymətləndirməsidir, üst rəhbərin hər ikisini qiymətləndirməsidir və kollektivin ümumiyyətlə qiymətləndirməsidir işçini. Belə bir meyarın istifadəsi hələ çox geniş tədbiq olunmayıb, halbuki bu beynəlxalq təcrübədə geniş yayılmış bir prosedurdur. Amma reallıqda bugün əgər dövlət bölməsinə biz baxsaq, dövlətdən maliyyələşən dövlət orqanlarında, o cümlədən təhsil müəssisələrində işçinin rəhbər tərəfində qiymətləndirilməsində işçini yaradan narahatlıq məhz ona verilən formal və yaxud da ki, subyektiv qiymətlə bağlı ola bilər. Bunun da qarşı alınması üçün apellyasiya məsələləri gündəmə gəlməlidir və apellyasiya şuraları olmalıdır. Eyni zamanda verilən qiymətə qarşı işçinin özünün mövqeyinin bildirilməsidir. Bu, xidməti fəaliyyətin qiymətləndirilməsi sənədlərin bəzilərində öz əksini tapır. Artıq dövlət sektorunda bu var. Təhsil sahəsində də bunun tədbiq olunması gözlənilir. Və zənnimcə belə bir qarşılıqlı münasibətin bildirilməsi, əlbəttə ki, harada ki problemlər var, o problemlərin araşdırılmasına və münaqişəsiz həll olunması üçün imkan yarada bilər. Bu baxımdan da işçilərin rəhbər tərəfindən qiymətləndirilməsinə, işçinin də aldığı qiymətə münasibətinin bildirilməsi hardasa bir balansın yaranmasına kömək göstərmişdir. Yaxın vaxtlarda, ümumiyyətlə bu sistemə xarici ölkələrdə olduğu kimi keçid mümkündürmü və hansı effekti verə biləcək? Əslində, Rasim mən, bu sistemi keçid zərurətdir. Və bu zərurət nə ilə bağlıdır? İşçilərin iş yerlərinə və öz işinə münasibətinin düzgün qurulması, diferensial əmək haqqı isə onlar arasında fərqin hiss olunacaq dərəcədə son nəticədə effektin artmasına gətirib çıxarda bilər. Yəni, insanlar əməyinin düzgün qiymətləndirilməsini və həqiqətən də bir insanın daha yüksək əmək haqqı ilə aldığını gördükdə, o sistemin də ədalətli və düzgün işlədiyini gördükdə buna can atırlar. Əsas məsələ nədir? Burada subyektivlikdən çıxaraq və formalizmdən çıxaraq daha obyektiv, daha şəffaf və daha ədalətli olmasına çalışmaqdır. Bunun üçün də müxtəlif ölkələrin təcrübəsi təhlil olunmalıdır və sınaq müddətindən ən yaxşı keçənlərin tətbiq olunması məqsədə olur. Obyektivlik necə təmin olunur? Obyektivlik necə təmin oluna bilər? Obyektivliyin təmin olunması burada iki tərəf arasında qarşılıqlı münasibətə də üçüncü tərəfin deməli aslı olmayan tamamilə heç bir prosesdə öz belə deyək də, o iştirakçı olmayan bir tərəfin münasibət bildirməsidir. Bu da çox vaxt kollektiv tərəfindən seçilə bilən müəyyən bir komissiyanın ola bilməsi ola bilir. Bəzən elə olur ki, kollektivin özünün qiymətləndirilməsi həmin şəxslə bağlı ola bilər ki, o subyektivliyi aradan qaldırmağa kömək edə bilir. Bir də ki, normaların tətbiq olunması artıq onun həm keyfiyyət, həm kəmiyyət baxımından təhlilində müəyyən istinadlara etməyə imkan vermiş ola bilir. Yaş kateqoriyalından olan işçilərə bu sizə necə təsir göstərə bilər? Çünki peşəkardır, qocaman işçidir, gənclə müqayisə eləmək olmaz fiziki baxımdan da olar.
Rasim bəy, elə çoxunu narahat edən bu məsələlərdir. İş burasında da ki, bizim 65 yaş, tutaq ki, pensiya yaşının təyin olunması bir çoxlarının artıq o sertifikatlaşmada və imtahanda keçid etməsinə çətinlik yaradır. Çünki bu 55 yaş və 60 yaş üstə olan insanların bu prosesdə nə dərəcədə effekt alacaqlarını sual doğurur və onların hazırlaşması, təzdən gəlib bu sertifikatlarda imtihan verməsi, müəyyən o həyəcan keçirtməsi, əvvəlki texnologiyalarının, indiki texnologiyaların fərqli olması, rəqəmsal texnologiyalardan kifayət qədər yüksək dərəcədə istifadə etməkdə çətinlik yaşaması bu problemləri ortaya qoyur və məncə burada bir qədər fərqli yanaşmanın olması lazımdır. Bu fərqli yanaşma nə ilə bağlıdır? Məhz o yaşda olan insanların təcrübəsinə istinad edərək o təcrübə əhəmiyyəti ilə paralel onlara həm o sertifikat imtahanlarının verilməsində bir qədər vaxtın uzadılmasıdır və yaxud da ki, onlarda müəyyən tutaq ki, istiqamətdə olan güzəşlərin tətbiq olunmasının mümkünlüyü nəzərdən keçirilməlidir. Çünki artıq pensiya yaşına hazırlaşan bir insanın təzədən gəlib o prosesdən keçməsi onun üçün psixoloji olaraq çətinlik yaradır. Və bu istiqamətdə daha çox psixoloji danışıqların aparılması, sertifikat alacaq həmin şəxslərin hansı sahə üzrə daha çox imtihan vermək istəyinin təhlil edilməsi, onların fikirlərinin dinlənməsi də lazımdır. Çünki bu demokratik cəmiyyət olaraq, paralel olaraq həmin kateqoriyada olan insanların fikirlərinin də nəzərə alınmasını tələb edir. İkinci bir məsələ, bilik cəmiyyəti yaradırıqsa, bu bilik cəmiyyəti doğulandan ölənə qədər təhsilin artırılması və biliyin artırılmasıdır. Mən düşünürəm ki, burada ikinci istiqamət həmin insanların o prosedura daha uzun müddətdə hazırlanmasına ehtiyacın ola bilməsi baxımından yarana bilər. Məsələn, cavanlar o prosesə tutaq ki, bir ay, iki ay yetərli olursa, bunlar üçün məsələn, üç ay, dörd ay, yəni iki dəfə vaxtın uzadılması və şəraitin yaradılması ola bilər. Əsas burada inamdır, əsas burada ədalətliyin gözlənilməsidir və insanların bundan fayda görməsində istiqamətində bir ideoloji təbliğatın aparılması lazımdır.